Ukrayna Prezidenti Volodymyr Zelenski Rusiya Federasiyasının Kursk vilayətində keçirilən əməliyyatın məqsədini açıqlayıb. Dövlət başçısı əməliyyatın mürəkkəb olduğunu diqqətə çatdırıb. Stat, vacib olan odur ki, hücum planımıza uyğun gedir. Bu əməliyyatın bir neçə nəticəsi var. Amma hamısı haqqında danışa bilmərəm. Ancaq Rusiya Federasiyasının şimalından bizə qarşı əməliyyatın dayandırılmasına nail olduq. Qabaqlayıcı zərbə olaraq əməliyyatımız bu tapşırığı yerinə yetirdi. Biz Sumı vilayətinin mühasirəyə alınmasını və vilayətin mərkəzi Sumı şəhərinin İşğal təhlükəsinin qarşısını aldıq. Statın sonu.